Ümummilli liderimiz Heydər Əliyevin 2001-ci il 9 avqust tarixli fərmanı ilə hər il avqustun 1-i ölkəmizdə Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd olunur. Hər bir xalqı, milləti başqalarından fərqləndirən mühüm amillərdən biri də ən başlıcası onun dilidir. Azərbaycan dili də özünə məxsus zənginliyi ilə başqa dillərdən seçilir. 18-ci əsrdə Qafqaza səfər etmiş məşhur fransız yazıçısı və səyyahı Aleksandr Duma yazırdı. Avropada fransız dili necə əhəmiyyətə malikdirsə, Qafqazda da Azərbaycan dili o qədər əhəmiyyətə malikdir. Dil xalqın tarixini özündə yaşadan vasitədir. Azərbaycan xalqının müxtəlif dövrlərdə öz müstəqilliyi uğrunda mübarizə dil siyasətində də öz əksini tapıb. Məlumdur ki, bugünkü müstəqil Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin siyasi varisidir. Xalqımızın qədim dövlətçilik ənənələrini yaşadan Azərbaycan Xalq Cümhuriyyəti də 1918-ci ildə qurulandan sonra dil məsələsi gündəmə gəldi və hökumətin imzaladığı ilk sənədlə Azərbaycan dili dövlət dili elan edildi. Sovetlər İttifaqının ərazisində 23 dil var. Hərəsinin müstəqil adı var, amma hamısı türk dillər qrupuna mənsubdur. Bunlardan biri də Azərbaycan dilidir. 1978-ci ildə Azərbaycan SSR Konstitusiyasının 73-cü maddəsi ilə Azərbaycan dili dövlət dili kimi təsdiq edildi.